Bir dene Tamamen görkemli doğru diyor. Ermeni alimi yok ki dünyanın bir çetre imza atsın. Dünyanın kabul. Yüzden Azerbaycan alimi var ki dünyada birinci, Fransa'da birinci, Fransa'da birinci veyahut da dünya miqyaslı ilmi çetreler imza atır. Öyle muasir dövrümüzün Nobel'e namzet alimlerinden de biridir siz de. İki Biri dənə. rahmetli Nimet Manlı, biyoloji sahasında. Təsəvvür edin ki, biyoloji elminde o vaxta kadar elmə məlum olmayan böyle bir keşf edin. Yani ben ne demek istedim? Bugün bizim tələbələrimiz, xüsusən elmi işçilerimiz bu müharibəyə qoşulmalıdırlar. Elmi, ermənilərin elmi yolu. Öz istəyirəm dostlar, bu vətən müharibəsidir. Bu müharibənin adı vətən müharibəsidir. Bu deməkdir ki, burada narkomandır, profesör, alimdir. Burada siyasətçidir, burada fəhlədir. Burada bazarda işləyən bizim tacir balamız da, biznesmen, milyonçumuz, milyarderimiz de, hərbimiz de, generalımız da hamı döyüşməlidir. Bu vətən müharibəsidir. Biz ilk defa ben yadırı geldi, yalvarırdım 2018'de bunu başlayanda sual verirdim. Biz Qarabağ müharibəsini ümummilliləşdirə bildik yoksa yok, millileştirə bilmişik yoksa yok. Yok, tam etrafı yok. Qarabağda qan tökülür, şampan içir Bakıdakı. Restoranda yadırı yarır, səhərə qədər burç atlasındır. Xalqın gözündür. Elə bir ki orada baş verir, biz aidiyyatı yoktur. İlk defadır ki bomba düşür Gəncəyə, ilk defa Bərdəyə, Tərtərə, Bakıya, Qızıya. Her bir Azerbaycanlı bak indi dərk edir ki, nəsə baş verir. Öyle dünyanın her yerinde. Bak, hem gelir millileşme prosesi. Bu Kur'an-ı Kerim'de bir ayet var deyir. Size ziyanı görsənən şey belki de xeyrinizədir. Size xeyri görsənən şey belki de ziyanınızadır. Ben bu ayetini çok tez tekrarlayacağım. Bir bakın. Bize belki de çoxların ziyanını gəlir, ay, müharibə olur, itki olur, ne olur. Ama bu müharibə bizi millet olmağa məcbur edir. Ve biz dünyanın gözü qabağında millileşirik, milletleşirik, millet oluruq. Önemli olan vacib budur. Ona göre de sadə bir düz deyil. Hamı, alimi de öz əlinə gəlməlidir. Ama neyse susurlar. Tək İlham Əliyev bütün sarı təbiqat da var. İngilizler, Ruslar, televizyonlar, hamıya. Niye anlamadım? Bak, bunun alimi ölübdür. Mən şəxsən İlham Əliyev yerinə olsam, müharibə qurtarandan sonra, and olsun Allah. Siyahını qoyaram, kim bu döyüş başlayandan kim özü necə aparıbdır. Bir hamısı qoyarım xalqın gözünün qabağına, deyirəm xalq, cəzasın özündür. Bu alim olmağa layıqdır yoxsa o köpəyə oğru. İti qovan kimi qovmaq lazımdır. Necə ki erməni qovuruq, o alim adlanan gədələr ki var ha, ona da qovmaq lazımdır. O jurnalist, o redaktor, o blogger, hamısı təmizlənməlidir. Bu belə ola bilməz. Millət şəri xeyirdən ayrılmalıdır, yaxşını pisdən ayrılmalıdır. Bunun başqa yolu yoxdur. Bu vətən müharibəsidir, vətən. Adamları çoxudur, hələ də öz siyasi ambisiyalarının öz aləmlərində təbəqat aparırlar da. Mənə irad tutur, deyə sən İlham Əliyevi qabardırsan. Adamlar qanmırlar ki, bu müharibənin başında duran bir adam var. Bugün İlham Əliyevin bəxtinə düşüb. Neynək? Allah ona yazdı da bunu. Biz kabul edemeyiz bunu. Ve onu korumak lazımdır. Adamlar ki öz alemlerinde derin siyasetle meşhur. Çıxıb orada Avrupa'dan gedenin biri var, diplomat. Ay yok, bunu filankes yapar müharibini. Həm erməninin dermana su tökür. Bakın ha. Göy diplomat olur. Be, haram olsun sana Azerbaycan'ın çöreği. Öl yere git, tut senin üstünü alça. Həm düşmənə dəstavuz verir. Bakın Fransa'ya, Avrupa'ya, Rus'a, Ermeniye. Çünkü burada Azerbaycanlı müharibəni Türkiyə aparır. Hə? Türkiyə bu müharibəni aparmış olsa, iki saatte girer oradan, çıxar, tutarır, elmədən biter. Görürsün, dəfələrlə İlham Əliyev deyir ki, o F-16'lar yerdə ona göre durubdu ki, üçüncü bir qüvvə hücum edəndə MiG-29'larına onun qabağına F-16 çıxacaq. Budur, açıq şəkildə deyilir bunu. Bizdə özün diplomat adlarının gədənin biri çıxır. Özünü müxalifət sırayan, həmin o Ramizi Mehdi binamusun el tulalarının televizyasında təbə də varırlar ki, nə Azərbaycan olsa boş şeydir, İlham Əliyev boş şeydir, bunu aparı filan kəs. Ki öz aləmlərində siyasət də məşğuldurlar. Budur, məziyyətimiz budur. Xalq bunu tanımalıdır, bilməlidir, görməlidir. İlham Əliyevin daxili siyasət apardığı bütün siyasətlə bağlı, mən sözümü demişim əvvəlcədən. Bugün müharibə gedir, biz müharibə ilə bağlı İlham Əliyevin yanındayıq. Sabah müharibədən sonra ölkənin daxilinde vəziyyəti dəyişdi mi deyilsə, yenə həmin növqədə olacaq biz. Açıq da bunu deyirik.
Bunun başka bir yolu yoxdur. Bu gün vətən müharibəsi gedir. Abi, bir namus bəzi gədələr. Dilinizi ya saxlayın, qarnınıza imkan verin. Bu qələbə də bitsin. Nə xalqda, nə əskərdə ruh düşkünlüyü yarada biləcək. Öz sərkərdəsi haqqında şübhə yarada biləcək. Heç bir sözü işlətmək olmaz. Mən göstəriş vermişəm bizim hətta nədarətçilərə. Bizə köməklə uşaqlar ki var idi. Bizim o müharibəyə qədər bəzi videolarımızı yığardılar. Tənqid edirdik, təhqir edirdik, yıxıb sürürdük. Demişim onları bağlayın. Çünki bu binamız kədələr ondan istifadə edib yayılə təzdən. Güya bəzi adamlar da tarixə baxmırlar. Elə bilirlər ki, biz onu indi danışırıq. Bu şeylər millətə ziyan vurur. Mənəviyyətinə ziyan vurur. Psixologiya ziyan vurur. Narahat edir xalqı. Mən çox xahiş edirəm, diqqətli olun. Gözlərini dünyaya yaxşı bir xalq